Bərdəpəşə Liseyinin direktoru Şəmil Şükürovun qanunsuz hərəkətlərinə dair baş prokuror yanında Korrupsiyaya qarşı mübarizə idarəsində olan cinayət işi üzrə istintaq yekunlaşdırılıb. Yerli mətbuatdan alınan xəbərə görə, hazırda cinayət işi baxılması üçün Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Belə ki, aparılmış istintaqla Bərdəpəşə Liseyinin direktoru Şəmil Şükürovun həmin liseyin baş mühasibə Elman Əhmədovla qabaqcadan əlbir olub, cinayət əlaqəsinə girməklə liseyə 2019-2020 və 2020-2021-ci tədris illərində ödənişsiz əsaslarla qəbul olunmuş 50 nəfərədək şagirdin faktiki olaraq təhsil prosesində iştirak etməməsinə şərait yaratmaqla, habelə onların adlarının şagirdlər siyahısında saxlanılması və liseydən xaric olunmamaları müqabilində həmin şagirdlərdən plastik təqaüd kartlarını götürüb ümumilikdə 19.700 manat pulu nağdlaşdırdıqdan sonra Elman Əhmədovla aralarında bölərək rüşvət qismində almalarına əsaslı şübhələr müəyyən edilib. Şəmil Şükürov və Elman Əhmədova Cinayət Məcəlləsinin 311.3.1 və 311.3.3-cü maddələri ilə ittiham elan edilmiş, Şəmil Şükürov barəsində məhkəmənin qərarı ilə həbs, Elman Əhmədov barəsində isə polisin nəzarəti altına vermə qəti imkan tədbiri seçilib. İsmail Dadaşov, Rüfət Əzizov, Muğan TV.